birinizi yenidən xoş gördüm dəyərli izləyicilər. Yenə sizinlə mənəm həmişə olduğu kimi müəlliminiz Sevinç İntiqam qızı və bugün Azərbaycan dili, 2-ci sinif Azərbaycan dili dərsliyinin 75-ci səhifəsində yer alan mövzu və tapşırıqların izahı üçün qarşınızdayım. Mövzumuz Azərbaycan əlifbası mövzusudur və proqramda 2 saat vaxt ayrılıb bu mövzuya. Mövzunun standartı var, 4 əsas standartımız var. Bizə mövzuya qoyulmuş standartlar var. Onun birincisi müşahidə etdikləri, eşitdikləri və oxudukları haqqında danışmaq, daha sonraki mətindəki əsas fikri həyatla əlaqələndirmək, yazısında sadə hüsnü xətt və orfoqrafiya normalarına riayət etmək, mətində rast gəldiyi yeni sözlərin yazılış və tələffüzünü müəyyənləşdirmək üçün lüğətdən istifadə edə bilməkdir. Mövzuya keçməmişdən əvvəl hər hansı bir deməli əlifbanı təqdim edərək hansı ölkəyə məxsus olduğunu soruşa bilərsiniz. Məsəl üçün, Kiril əlifbasından ibarət bir əlifbanı övladlarınıza təqdim edə bilərsiniz və yaxud da ki, Rus əlifbasını və onlar hansı hərflərinin Azərbaycan hərflərinə uyğun olduğunu, Azərbaycan əlifbasında olduğunu deyə bilərlər. Həmin hərfləri də dairəyə alın deyə göstərə bilərsiniz və qalan hərflər barədə nə deyə bilərsiniz, onlardan hansıları sizə tanışdır, həmin hərflər hansı səsləri ifadə edir şəklində suallarla müraciət etdikdən sonra mətni oxumağa başlayırıq dəyərli dostlar. Mətni oxuyuruq, mətnə keçməmişdən öncə Azərbaycan əlifbası haqqında məlumatlar verməyi də, təkrarlamağı da unutmuruq. Əlifbamızda neçə hərf var, neçə səs var, saidlər və samidlər neçə dənədir? Bu haqda kiçik bir məlumat ötürdükdən sonra keçəcəyik mövzumuzun tam deməli, izahına. Öncəliklə onu deyim, Azərbaycan əlifbası haqqında məlumat verməyi qətiyyən unutmursunuz. Və sözlük bölümündə biz yeni bir sözlə tanış oluruq. Öndər sözüdür, öndər başçı və lider deməkdir. Və əziz dostlar, beləliklə mətni oxuyub keçəcəyik yeni tapşırıqlara. Qədimdə yaşayan Qədimdə insanlar yaza bilmirdilər, sonra hər danışıq səsini bir hərflə işarə etdilər. Bu hərflərin köməyi ilə sözlər və cümlələr yazmağa başladılar. Beləliklə, Azərbaycan əlifba yeni hərflər toplusu yarandı. Əlifba yarandıqdan sonra ilk kitablar nəşr olunmağa başladı. Müasir Azərbaycan əlifbası latın qrafikalı əlifba idi. Lakin hər xalqın dilində özünə məxsus səslər və bu səslərə uyğun hərflər var. Ona görə də xalqlar müxtəlif əlifbalardan istifadə edirlər. Azərbaycanda hər il 1 avqust Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd olunur. Bu hissəni oxuduqdan sonra dəyərli dostlar tapşırıqların həllinə keçirik. Aşağıdakı cümlələrin mətindəki mavi boşluqların uyğun gələni yerləşdirin deyə soruşur bizdən. Deməli, dəyərli dostlar, birinci boşluğa, biz buradakı birinci boşluğa, onlar fikirlərini bir-birinə danışmaqla çatdırırlar. Çünki əvvəl yaza bilmirdilər, fikirlərini danışmaqla çatdıra bilirdilər. İkinci boşluğa, dünyanın bir çox xalqları qədim latın əlifbasından istifadə edirdi deyə bura qeyd olunuruq. Lakin həmin xalqı, hər xalqın özünə məxsus dili olduğu üçün onların da müxtəlif hərif və səsləri olduğunu da öyrənmiş olacaq. Daha sonra üçüncü boşluğa gəldik. Üçüncü boşluğa isə, yəni bu boşluğa birinci cümləni əlavə edirik. Ulu Öndər Heydər Əliyev 2001-ci ildə bu barədə xüsusi fərman verib ki, biz avqustun 1-də Azərbaycan əlifbası və Azərbaycan dili gününü bayram edək, dəyərli dostlar. Birinci tapşırığı yekunlaşdırdıqdan sonra ikinci tapşırığa keçid alırıq. Azərbaycan əlifbası mətnində hansı suala cavab var deyə. Deməli, cavab verməliyik ikinci tapşırığı. A bəndində deyil, əlifbamızda neçə hərif var? Dünyada ilk əlifba harada yaranıb və əlifbalar niyə fərqlidir deyə bu 3 sualdan sadəcə C variantında əlifbalar niyə fərqlidir? Çünki hər bir xalqın özünə məxsus səslər və bu səslərə uyğun da hərflər olduğunu vardır. Buna görə də əlifbalar fərqlidir. Digər 2 sual Azərbaycanda Azərbaycan əlifbasına neçə hərf var və dünyada ilk əlifba harada yaranıb suallarına isə cavab yoxdur. Bu mətində, dəyərli dostlar, yəni bu verilən mətində həmin suala cavab tapa bilmirik. Müəllimin köməyi ilə ana dilimizdə və öyrəndiyiniz xarici dildə olan fərqli səsləri müqayisə edə bilərsiniz, dəyərli dostlar. Bunun üçün öyrəndiyiniz xarici dil hər hansı dildirsə, Rus əlifbası və yaxud da ki, İngiliz
əlifbası, türk əlifbasıdırsa, bunlarda da hərflərin müxtəlifliyini birlikdə valideynlərinizlə və müəllimlərinizlə birlikdə müqayisə edə bilərsiniz, əziz dostlar. Bugünlük bu qədər. Azərbaycan əlifbası mövzusunu 2-ci sinif Azərbaycan dili dərsliyinin 75-ci səhifəsindəki mətn və tapşırıqları yekunlaşdırmış olduq. Növbəti mövzumuzda, növbəti dərsimizdə, izahımızda görüşmək diləyi ilə dəyərli dostlar. Sizinlə sağollaşıram. Hələlik!